Salam dostlar, kanalımıza hoş geldiniz. Kanalımızda yayınlanan en son videolardan haberdar olmak için kanalımıza abone olmayı ve videolarımızı beğenmeyi unutmayın. Dostlar, məşhur idmançı ve məşqçi Kamil Zeynallı Qazax rayonuna gedərək şəhidimizin məzarını ziyaret etdi. Ve herkese de yollar açıldıktan sonra şehitlerimizin mezarını ziyaret etmeyi ve ailelerini ziyaret ederek onlara başsağlığı vermelerini onlardan xahiş etdi. İdmançımızın çektiği o görüntüleri indi videomuzda sizler için təqdim edirik dostlar. Buyurun siz de o görüntüleri izleyin. Nurlat olsun. Ve buradan bir söz deyim ki, həmbəfənlərimiz, imkanlarınız varsa bu dəqiqə yollar açılsa, hamı Qazax rayonu istirahətə. Bax, hal-hazırda şəhidlər vermiş. Həmin şəhidlərin gəlin ailələrini ziyaret edin. Valideynlərinə, övladlarına, yoldaşlarına başsağlığı verin. Budur bu işin, əsas işimiz, görevimiz, borcumuz budur. Gəlin qəbirləri ziyaret edin. Bir vətəndaş kimi. Ne olar ki, ama bu dəqiqə arasınızda mı qaçacaq istirahətə rayonuna Türkiye ki, mən getdim. Ama ne olar ki, bir 3 saatinizi, 5 saatinizi ayırın, gəlin şehid ailələrinə deyin, başsağlığı verin, ziyaret edin. Mayorumuzun, Qazax rayonundayıq, mayorumuzun qəbir üstünə gəlmişik. Və bu mayorumuzun iki evladı vardı, bir kızı vardı, bir oğlu. Generalımızla bir yerdə rəhmətə gediblər, bir yerdə vurublar. Afrika döyüşlərində də böyük zayiət göstərmişdi, bax, mayorumuz. Ona görə də vaxtından əvvəl mayor rütbəsi ilə tərtib olunmuşdu. Və bu dəfə də gəldi, şəhid oldu. Gəlin, şəhidlərimizin ailələrinə baş çəkin, ziyarət edin, xahiş edirəm. Düzdür, çox adam gəlmək istəyir, yollara görə gələ bilmir. Amma imkanınız varsa, kimin gəlmək imkanı varsa. Gəlsin, şəhidlərimizin ailəsini ziyarət edin, xahiş edirəm. Mən öz dostlarımla, öz ətrafımla gəlmişim, bax, böyük gün. Ailələrinə bir-bir ziyaret edirik, deyir, başsağlığı verir ve oradan sonra da gəlirik qəbir üstüne. Qəbir üstüne gəlirik. Allah mayorumuza rəhmət eləsin. İnşallah qanı yerdə qalmasın. Allah səbir verməsin. İnşallah. Verməsin ki, bunu da səbir edəyə neçə illərdir gözləyirik. İçinlərini gözləyir. Allah səbir verməsin. Daha bizə bax bu qanı yerdə qoymayaq. Allah haqqadan ürəyi parçalanır. Elə gözəl uşaqlar yetim atasız qalıb ki, boynu bükük qalıb. Allah səbir versin ailələrinə inşallah.